Hörmətli kanal izləyicilərimiz, bu gün Masazır qəsəbəsində Cantapə adlanan ərazidə 142 nömrəli marşrut yolunun üzərində gözəl bir 2 sot yarımda əyəla bir həyət evinizi təqdim edəcəm. Hörmətli izləyicilərimiz, ev Masazır qəsəbəsində Cantapə, e, daha doğrusu Tantepə adlanan ərazidə yerləşir. Ərazidə hörmətinizə deyəcəyimiz qeyd etmək istəyirəm ki, yəni iri həcmli villalar ən üstünlük təşkil edən iri həcmli villalardır. Bax, belə bir gözəl iki mərtəbəli, dörd otağlı və alt hissəsində bir garajı və e, bir üç alternativ otağı olan gözəl bir həyət evini sizə təqdim edirəm. Gördüyünüz kimi burada həyətdə belə bir dekorativ ağaclar əkilib. Yəni təkcə həyətyanın sahəsinə hörmətinizə deyəcəyimiz üç maşın tam sərbəst şəkildə daxil ola bilər. Baxın orda da, yəni ağac güləklib. Evin sol tərəfindən yanına, arxasına keçmək mümkündür. Üstünün beton payəsəsi var. Fundamenti 40-ın 60-adı, yəni həqiqətən çox gözəl şəkildə inşa olunmuş bir həyət evdir. Yəni tərifə layiq bir evdir. Deməli baxın burdan sol tərəfdən arxasına keçmək mümkündür və alt hissəsində əvvəl qeyd etdiyim alternativ otaqlar üçün bax burada pəncərlər qoyulub. Yəni ordan da beton payəsəsini artıq görürsüz. Yəni gördüyünüz kimi baxın, bax burada pətkənlər dağlay daşla döşənmədir və belə böyük həyətyanın sahəsi var. Hörmətli izləyicilərimiz, ilk növbədə evin üst hissəsini sizə təqdim edəcəm, çünki üst hissəsi çox maraqlıdır, 4 otaqlıdır. Yəni bu layihələrdən artıq sizə eee bir çoxlarınız alt hissəsi məlum olduğundan, birinci olaraq üst hissəni göstərmək istəyirəm. Bax, hörmətli izləyicilərimiz daxil oluruq dəhrizə. Bax, səliqəli, gözəl təmir işləri. Başa çatdırılıb. Bax gördüyünüz bu formada patoloqo işlənilib. Divar kağızları səliqəli vurulub. Döşəməsi taxtadır. İlk növbədə dəhlizdən daxil olacağımız otaq qonaq otağıdır. Baxın belə bir qonaq otağı var. Səliqəli təmir olunmuş gözəl bir qonaq otağıdır hörmətinizə zəyicəyimiz. Qeyd etmək istəyirəm ki, ev 2 sot yarım torpaq sahəsində yerləşir, səhədlər qaydasındadır. Bax gördüyünüz bu formada qonaq otağıdır. Qonaq otağının e, ümumi sahəsi 26 kvadratmetrdir. Mətbəx 12 kvadratmetrdir və digər yataq otaqlarının da kvadratmetrlərini sizə ardıcıl olaraq sədaqəlayacağam. Çünki alıcılarımızın bir çox verdiy suallardan biri odur ki, yəni otaqların kvadratmetrini soruşurlar adətən. Və baxın, qayıdıraq yenə dəhlizə. Dəhlizdən, dəhlizdən Növbəti daxil olacağımız otaq mətbəxtdir. Bax görürsüz, qapılar da səriyəli qapılardır, səri qapılardır mətbəxi izləyəcəyik. Qiymətinə görə bugünkü gün, yəni çox e, sərfəli bir qiymətdir. Bax daxil oluruq mətbəxlə. Belə bir, bir gözəl mətbəxi var. Bax burada divar şaqızları artıq yəni vurulub. Evin yəni qalan işi yoxdur. Bütün işdə görülüb və qeyd etmək istəyirəm ki Evim tam 30 metrliyindən 142 nömrəli marşrut xətti gəlir. Masazırda Can Təpə adına bir ərazidir. Bax burada gördüyünüz kimi kombi xətləri çəkilib. Ərazidə bütün kommunallar daimidir. Qaz, su, işıq, yəni fasiləsiz dərməklə izləyəcəyimiz və qayıdıb yenə dəhlizə. Dəhlizdə növbəti daxil ocağımız otaq, növbəti yataq otağıdır. Baxın belə bir növbəti yataq otağıdır, gördüyünüz kimi. Divar kağızları ən yəni, çox əyəla şəkildə vurulub və burada da baxın, kombi xətləri, yəni digər işlər çox yüksək keyfiyyətlə başa çatdırılıb. Qeyd etmək istəyirəm ki, videonu izləyərkən kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Videomuzu bəyənin ki, videomuz önə çıxsın və daha çox gözəl evləri görmək imkanınız olsun. Düzdür, yəni bəzi insanlar var ki, bizə çoxlu dislayk vərətdir ki, kanalımız ama düşsün və ya burada nəsə. Amma biz sizə inanırıq ki, yəni bizi həmişə dəstəkləyirsiniz. Çox sağ olun bizi dəstəkləyən izləyicilərimiz. Deməli, hörmətlə izləyicilərimiz, baxın burada da belə bir növbəti yataq otağıdır. Gördüyünüz kimi, baxın belə bir növbəti yataq otağıdır. Və qeyd etmək istəyirəm ki, bütün yataq otaqlarında işıqlı pəncərələri var. İşıqlı pəncərələr bütün yataq otağında var. Və burada sonuncu Yataq otağımı da sizə təqdim edib videonu yekunlaşdırmaq istəyirəm. Və burada da hörmətli izləyicilərimiz, baxın, belə bir yataq otağıdır. Bak, belə bir yataq otağı var. Ümumi 4 otaqlıdır. 4 otaq, 6 garaş, yəni çox maraqlı bir layihədir. Almağa dəyər. Qiyməti 73 min manatdır. Və evin alt hissəsini ümumi nəzəri olaraq sizə göstərim əvidimi yığıllaşdıraq. Baxın, ərazı olaraq da belə bir ərazidir. Yəni evlər, baxın, belədir. Yəni sakit bir ərazidir, olduqca əlverişli və perspektivli bir ərazidir. Və daxil olacaq evin alt üstəsində olan alternativ otaqları sizə göstərməyə. Bax, deməli bax, maşın girdi həyətə. Bax, qaraj hissə budur. Artıq qarajın yeri bölünüb. Qaraj buradadır. Burdan kiçik bir əl qapısı qoyulur və yaxud da buranı ev kimi istifadə edə də bilərsiz, etməyə də bilərsiz. Artıq yəni baxın, burada işıqlar çəkilib. Bax burada belə bir e, otaq burada istifadə etmək olar və qayıdırıq yəni dəhlizə. Bax burada sanitari qovşağın yeridir, bax bura. Və burada da evin eni hissəsində, alt hissəsində bax belə bir otağı var. Yəni bu otaqlarda təmir olunsa və baxın burada kəmərləri də sizə göstərək, görürsüz yəni fundamenti Ədaha doğrusu, kəməri göz qabağındandır. Deməli, hörmətli izləyicilərimiz, yəni bu ev almağa dəyər 73.000 manatdır. Bizə dönüş üçün təşəkkürlər, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi ümid